Bugün də verilişimizə hər dəfə olduğu kimi 3 ulduz qonaq gəlib. 4-cü ulduzu isə ekranlarınızda görürsünüz. Melaman efirdədir. Hörmətli tamaşaçılar, bu ilki verilişimizin iştirakçıları məhdud məsuliyyətli cəmiyyət. Əhmədli MMC. Birinci, meyxana ustadı Mehman Əhmədli. Hoş gəlmişsin Mehman bəy. Hoş gəlmiş olsun. İkinci, Mehdi Masallı. Hoş gəlmişsin Mehdi bəy. Üçüncü, Cəlil Əliyev. Hoş gəlmişsin, səfa gətirmişsin. Mehman bəy, bildiyimə görə tələbələrimizlə gəlmişsiniz. Bəli. Mehdi Masallı, Cəlil Əliyev. Tələbələrinizə güvənirsiniz yoxsa necə? Bəli, güvənirəm və ehtiyat edirəm, çünki bunlar musiqiyə daha çox qulansırlar, gənclər, başlara da maşallah, saat kimi işləyir. Allah köməyimiz olsun. Allah köməyimiz olsun. Çox gözəl. Baxırıq monitora. 12 musiqi səslənəcək. Hər musiqi 20 saniyə səslənəcək. Kim tez düyməni sıxıb düzgün cavab versə, 10 xal qazanacaq. Əgər düyməni sıxıb düzgün cavab verməsə, bir addım geriyə keçir, bir musiqili cərimə olur. 2 nəfər yarışır, sonra yenidən qayıdır yerinə. Başlaya bilərik? Başladıq. Getdik. Birinci musiqimiz səslənsin, dinləyək. Bizim estradadır, xanım ifaçıdır. Mehdi bəy, buyurun. Rəyə xanım. Niyə belə tələsiniz? Xal qarşısı deyil. Düzdür. Zülfiyyə Babayeva. Babayeva yox, xan Babayeva. Düzdür mədə. Mən düzdürüm. Hansı mahnıqat nədir? Sən bir dənə xanı düzdür. Bab, hava şəraitindən danışır. Necə havadır sizcə? Yağışlı. Payızda olur. Yağışlı. Düzdür, bəli. Zülfiyyə xan Babayeva yağış. 10 xalı Mehdi Masallı anında götürdü. Mənə payım var, o da xanı mən demişim. Davam edirik, ikinci musiqimiz səslənsin. İkinci musiqi Türk estradasında ikinci mahnı. Belə bir atalar sözü var. Sayanın quluyan, saymayanın ağası. İfaçın adı nədir? Xanım ifaçıdır. Sayanın quluyan, saymayanın ağası. Buyurun, ne? Düzdür, bəli. Seda Sayan. Ah, gecələr, bəli. Mehdi, ipuçlarından yaxşı istifadə edir, yaxşı başlayıb. Bu düz olmadı. Üçüncü musiqimizə keçid alaq. Elə bir səhralıqda gedirsiniz, yerdən bir dənə lampa tapırsınız, sürtürsünüz, nə çıxır? Cin. Buyur, Cəlil. Cin. Cin nə deyir? Ələddin. Ələddin. Cin başqa nə deyir? Elə bir ki... İndi iki ürəyini nə istəyirəm sən? İki nəfər bir-birindən aralı olanda onları nə ayırır? Nə olur arada? Həsrət. Həsrət. Hicran. Ayrılır. Bu yolun uzunluğu. Misal. Yolun uzunluğu. Məsafələr. Düzdür. Bəli, məsafələr. Cin məsafələr. Doğrudan da Mehman bəy dedi ki, tələbələrimin başı saat kimi işləyir. Mehman bəy hələ ki tapmıyor tələbələri maşallah. Qalın bateriyalar qutardı indi. Dördüncü musiqi səslənsin. Xarici estradadır. Dördüncü musiqi. Doxsanıncı illərin ortalarında. Xarici estrada, Mehman Qulağı. Xarici estrada. Gözəl xanım, ifaçı. Bu, Meyan Keridir. Əvvəllə qulağı asırdıq buna. Meray Keri, düzdür, bəli. Meray Keri. Halal olsun. Mehman bəy durdu. Xarici estradanın kökündən vurdu. Əla. Qəşək. Davam edirik. Beşinci musiqimiz səslənsin. Beşinci musiqimiz səslənsin. Bizim ifaçıdır. Xanım ifaçıdır. Bu xanımın adı Göydədir. Göydə ulduz. Səhər də olur, axşam da olur. Səhərlər də çıxır. Günəş. Zahidə Günəş. Zahidə Günəş. Aygün Kazım ola. Düzdür. Hansı manısı? Bilmirəm. Düzdür. Bilmirəm, yox. Zahidə Günəş eşitdir. Səhərdə vaxt oldu. Elə bil ki, Mehdi. Mehdi, məsələn, xoşuma gəlmədiyin adamdır. Deyirəm ki, Mehdi, bunu sevərsən, sənə xoşuma gəlmir. Yox. Nə deyirsən? Yox. Yox, sevərsən. Həmən sözlə. Hə? Sevmərəm. Düzdür, bəli. Halal olsun Mehdiyə. Sevmərəm. Aygün xanım Kazımova. Dayanmadan 6-cı musiqiyə keçid alırıq. 6-cı musiqimiz səslənsin. Türk estradasıdır.
Mihriban. Aha, kim ifa edeyim? Çox adam ifa edeyim. Bəy ifasıdır. Gülü də var, nərəkdədir? Kırmızı gül. Düzdür, bəli. Mahsul kırmızı gül də ifa edeyim. Siz deyən insanlar da ifa ediblər, ifaçılar da ifa ediblər. Mihriban, Mahsul kırmızı gül. Mən geyirəm. 7-ci yerli estradadan davam edirik. 7-ci musiqimiz səslənir. Xanım ifaçıdır. Nəsə ləstirəmədi. Bayaq ifaçı dedim ki, adı Göydədir. Bunu da adı Göydədir. Bayaqkində birinci səhər olurdu, sonra axşam. Yox, axşam olurdu, sonra səhər. Bunda amma birinci səhər olur. Günay. Günay. Hansı Günay? İbrahim baba. İbrahimli. İbrahimli. Hansı familiya var? Mahnın adı? Belə bir nağıl da var. Gecəyə aid nağıl da var. Uzundur. Adını bilmirəm necə. Şəhriz adın nağılı. Min bir gecə. Min bir gecə. Düzdür, bəli. Kim tapdı? Mənə də payım vardı. Düyməni kim sıxırsa o tapır. Yerindən kimsə desə, xan yazılır, həmən o düyməni sıxana. Bəli. Bu kimdir? Günay İbrahimli, Min Bir Gecə. 8-ci musiqimi səslənsin. Xarici estradadır. Aha, bu mənim etdi. Cəlil, buyur. Buyur, Cəlil. Michael Bubble. Michael Bubble. Bəli. Mahnın adı. Mahnın adı. Yellənmə. Yellənmə. Düzdür, bəli. Michael Bubble Swing. Cəlil, yox, maşallah. Yaxşıdırlar. Meyxancılarımız oradan xarici estradan vurub, çıxırlar Türk estradasından. Dayanmırlar. 9-cu musiqimiz səslənsin, dinləyək. Michael Qıraşadır. Bizim ifaçıdır, xanım ifaçıdır. Buyur, Cəlil. Xumar qədim ova. Sallıyormuşum. Ne eləmişdir? Sallıyormuşum. Qaş qabağımı. Təsbih yapmış. Təsbih, təsbih. Həyatı təsbih yapmış. Düzdür, bəli. Xumar xanım qədim ova. Bilirdi. Sallıyormuşum. Davam edirik. 10-cu musiqimi səslənsin. Buyur, ay Mehdi. Adım bilmiyorum ama klipine bakmışam. Kristina yazılmışdı orada. Kristina, aha. Kristina kimdir? Haradan tanıyırsan Kristina'nı? Kristina kim o? Belə şəxsə tanışdığımız yoxdur. Anası da Rusiyanın məşhur müğənnisidir. Allah bu qaçı olur. Allah. Bəli, halal olsun Mehdi, düzdür. Kristina, Arbakayti. Anasını bilmiyorum, atası ilə dostluğumuz var. Davam edirik, 11-ci musiqimiz səslənsin, dinləyək. Bizim ifaçdır, estradamızın ulduzu. Darıxmağa qoy. Adı dörd əriflidir, estradamızın ulduzu, xalq artisti. Mehman bəy, düyməni sıxınsız bilirsiniz. Mən görəm. Bilirsiniz. Darıxmağa qoymam. Gecikəcəksiniz, düyməni sıxın, bilirsiniz. Düyməni sıxın, kömək eləyəcəm. Gec kömək elə. Dörd hərifli adı var, xanım ifaçıdır, xalq artistidir, çox vaxt saçları belə vız-vız. Kim? Saçları vız, Eyza. Xanım ifaçı, xalq artisti, ulduz, milyonlardan fanat ordusu. Röya. Hansı mahnısıdır Röyanın? Bax, hərdən adam özünü necə aparır belə? Dəli kimi. Hə? Məni kimi? Dəli kimi. Hə, dəli kimi. Başqa nə kimi? Üç hərifli. Git kim? Üç hərfi git. Gül hərfinə başlayır. Git kim? Düzdür, bəli! Röyay xan, git kimi! Belə şeylə mən tapım. Və birinci turun birinci hissəsinin sonuncu musiqisi, 12-ci musiqi səslənir. Hər bir bizə aiddir. Kim düyməni tez çıxdı, o xalı götürəcək. Buyurun, dinləyək. Türk estradasını. Məsələn, bizdə Çingiz Qutoğlu. Ay, Mehdi. Düz tapmalı. Bir addım geriyə deyərdim, amma sonuncudur. Sonuncu mahnı deyənə cərimə olunmursunuz. Gəlin, dinləyək. Görək, hansı mahnı idi. Sana kalan bana kalsın. Allah belanı versin. İsmail Yeka. Bəli, bəli. Hə, bəli. Mətli başaçılar, birinci turun birinci hissəsi.
dəstək başa çatdı. Mən utdum. Halları nəzərinizə çatdırmaq istəyirəm. Mən utdum. Mehman Əhmədli. Sağ ol. 20 xal. Mehdi Masallı. 5. 50 xal. Cəlil Əliyev. 40 xal. Oy ya. Yox, hələ ki yaxşıdır. Təsdiqləməyə dəyər, çünki birinci turun hələ ikinci hissəsi var. Birinci turun ikinci hissəsinə keçməmişdən öncə Mehdi Masallıdan bir ifa gəlsin, sonra davam edəyək. Qonşu obadan möhtəşəm təklif. Novruzda Cibə Qanayət Kampaniyası. 25 fevral 3 mart tarixlərində oba marketlərində 400 qramlıq Çerkizova Stoliçnik kalbasasının ikisi birlikdə 7 manat 99 qəpiyə, 1 kilogramlıq safran qatlaşdırılmış süt 2 manat 59 qəpiyə, 1 litrlik Labbe Qabiyan maye 1 manat 49 qəpiyə, 1 kilo 500 qramlıq Ariel Yücud tot çeşidləri 5 manat 49 qəpiyə, 25-27 fevral tarixlərində isə portağalın kilogramı 15% daha ucuza. Həmçinin Şipşirin endirim kampaniyası çərçivəsində fevralın 28-nədək Marede Svoy şokoladının kiloqramı 6 manat 69 qəpik deyil, 4 manat 69 qəpiyə. Oynaq ağrıları və reumatizm həyat tərzimizi kəskin pozur. Bu problemlərə qarşı yeni innovativ Artex NV xüsusi olaraq yaradılmışdır. Artex NV qığırdaq toxunmasını qidalandıran glukozamin, naftalan yağı və xüsusi müalicəvi bitki ekstraktları ilə zənginləşdirilmiş unikal vasitədir. Artex NV ağrı, spazm və iltihab əleyhinə təsir göstərir. Zədələnmiş qığırdaq toxunmasının bərpasını sürətləndirərək hərəkətliyi rahatlaşdırır. Artex NV ağrısız hərəkət. Apteklərdən soruşun. Zanaqlar estetik və psixoloji gərginlik yaradır. Hormonal dəyişikliklər pi bəzlərinin ifrazını artırmaqla folikul çıxışlarında tıxacın yaranmasına səbəb olur. Həmin mühitdə bakteriyaların inkişafı sonradan sızanaqların yaranması ilə nəticələnir. Sızanaqlara qarşı onu birində olan temzo gel və naftalan tərkibli temzo sabun xüsusi olaraq yaradılmışdır. Temzo pi bəzlərinin aktivliyini azaldır, iltihab əleyhinə antibakterial təsir göstərir. Kasperin hesabına dərinin daha dərin qatlarına təsiri təmin olunur. Temzo sızanaqlara qarşı apteklərdən soruşun. Soruşurlar nədir dərdin, nə deyim gizlətdim. Necə bir histi xəyanət ilk dəfə hiss etdim. Mənlə birlikdə olarkən deneyin çatmırdı. İndi gəldim ki deyim, mən də yoxam, mən getdim. Mən getdim. Bu gecə son gecəmizdir, bu gecə ilə bitər hər şey. Səhər açlar bitər hər şey. Sən elə səhv elədin ki, hədər oldu hədər hər şey. Bu gecə son gecəmizdir, unudarsan ötər hər şey. Göz yaşıyla elə bilmə bu günahım yuyular. Suya möhtacdı xəyanətlə qazılmış quyular. Bu qaranlıq quyunun qurbanı yalnız sənsən. Sonuna məlum ola eşqə bu cür son qoyular. Son qoyular. Bu gecə son gecəmizdir, bu gecə ilə bitər hər şey.
şanslar biter her şey. Sen ne sehveledin ki heder oldu heder her şey. Bu gece son gecemizdir, unutarsan öter her şey. İkinci hissəsindəyik dostlar. Mehman Əhmədli, Mehdi Masallı, Cəlil Əliyev. Baxırıq monitora. Xanalar görürük orada. Türk estradası, repertuar, fəsillər, adlar. Repertuar Sevda Yəhiyevan repertuarıdır. Bugünkü repertuarımız Sevda Yəhiyevan repertuarıdır. Məsələn, Türk estradası 10 desəz 10 xal qazanacaqsınız. 20 desəz 20, 30 desəz 30, 40 desəz 40. Birinci başlayırıq Mehdi Masallıdan. Ən çox xalı toplayan Mehdi Masallı olduğuna görə Mehdi Masallı'ndan davam edirik. Buyur Mehdi. Hansı xana? Türk estradası neçə? Dördüncü. Dördüncü fəsil. 40. 40. Dördüncü xana. Ha, fəsillər 40. Siz də düyməni çıxıb cavab verə bilərsiniz. Mehman bəy, Cəlil bəy. Yəni siz də düyməni çıxıb cavab verə bilərsiniz. Biz də oynayırıq da. Səslənsin musiqi. Ha, fəsillər kim oxuyur? Fəsillər kim oxuyur? Ayıb olsun sənə. Allah belə də yox da. Bax belə də. Fəsillər, yəni ki, hansısa mahnının içində bir fəsilə aid söz var. Hansısa bir faiz. Mən də deyərəm. Dala da. Mən deyərəm də axşam üstü. İndiki axırıncı turdur, dala bir addım. Axşam üstü. Əslində düz demirsən. Faiz var o sözdə mahnıda. Sözdə faiz. Sözdə faiz. Kimin mahnısı, kim ifa eləyir? İfadəndə bahar olardı. Tapmışam ha. Bəli, tapmısan. Yox, yox, doğrudan düz tapmısan. Mahandan istəyərdin ki, sən. Musiqisindən bilmirsən ki, nəsə faizdir. Faiz sözü var orada. Faiz sözü varsa? İfaçı, xanım ifaçıdır. İki bacıdırlar. Hər ikisi ifaçıdır. Gülyanak Gülyan. İllərlə sənətdədirlər. Bacısı da ifaçıdır. Vaxtı ilə bir qrupda oxuyurdular. Vaxtı ikən bir qrupda oxuyurdu bacılardan biri. Qrupda oxuyurdular. Aha. Rəşad Həşimovun rəhbərliyi altında bir qrup var idi. Adı yox səndə. Düzdür, bəli. Nəhayət ki, düzdür. Sevdə Mələkbərzadə. Sev məni bu payız. Onu bas oxuyur. 20-20 bölürük, nə? Bası oxuyur. Mehdi bəy, sizdən davam edirik, buyurun. Hansı xana? Mən bilmirdim. Hələ mənə. Mehman bəy, siz də düyməni sıxıb cavab verə bilərsiniz, ha? Yəni... Yüksəm sıxaram da. Türk estradası... Aha. 20 xan. Türk estradası 20. Bəyom, götürdük. Götürdük. Qəşəng. Bilirsiniz, tanıyırsınız bu ifaçını. Buyur, Cəlil. Bilmirəm. Tez-tez el şənliklərinə gedirsiniz. Meyxanalar olur, rayonlarımıza, bölgələrimizə tez-tez gedirsiniz. Çox vaxt gedəndə o dolaşıq yol var, Pirival. Axsu. Axsu. İndi xanım ifaçının adı nədir? Türk estradası. Aysu. Axsu. Olalım mən sənə bağlı. Cavab. Türk estradasıdır, xanım ifaçı. Soyadında Axsu var. Şeydi ha. Kimdir o? Axsu var. Aha. Amma indi onların dilində nədir Axsu? Türk dilində nədir? Necə yazılır? Aşırım. Yox. Axsu Türk dilində necə yazılır? Amma açıq dedim də, belə beləyəsəm. Mən zədim ki, Ələkbərzadə. Yoxsa, Axsu hərfi yoxdur. Sezan Axsu. Sezan Axsu. Sezan Axsu. Sezan Axsu. Aha, indi qeyd eləyə yoxsa, indi baxın da. Mehdi dedi sən... Sezan Axsudan biraz açıq, yəni, musiqiləri yaxşıdır, amma özümə xoşum gəlir. Aha, arala deyib. Arala deyib biraz. Amma paxtuz da, yəni, qeyd eləyə yoxsa. Sezan Axsu. Düzdür, bəli. İpuclarından istifadə edin, tapacaqsınız. Cəlil bəy, buyurun. Hansı xana sizinlə davam edirik? Adlar 40. Adlar neçə? 40. 40. Dinləyək. Bu meyxana oxşuyur. Ağa Mirzə. Gedin deyin xan çoban. O da. Ya.
Xeyr, xeyr. Bir addım geriyə Mehdi bəy. Zəhmət olmasa. Aha, necə? Nəvinin bığları Koroğlunun eşmədi. Aha. Seçmədi. Mahnının adı? Şikayətim var ki, qardaşmədi. Qəhrəman adı nə idi? Necə? Qəhrəman adı nə idi? Nəvi. Nə nəvi? Necə nəvi? Nəvi Kürdoğlu. Qırat. Yox, nə qaçaq nəbi də. Abba, düzdür, bəli, qaçaq nəbi. Qırat nəbi. Arada elə şeyləri fikirləşirlər. Deməli. Hə, davam edirik, Mehdi bəy, buyurun. Hansı xanım? Amcam Allahın oxşu. 40 yazıldılar üçün. Aha, 40 xalı götürdüm. Bir əndə görə bir əndə 40, mən 40-ları tamam qutaraqdım. Repertuar, Sevda Yəhiyevan repertuardır. Türk estradası 40. Türk estradası 40. Səbirli olmur mu, Bəkərci? Dinləyək. Mehman bəy tanıyır bu ifaçını, bilir. Bilir. Buyurun. Bombom boşuma. Kursunu. Kursudur. Ha, kimin ifasında? İbrahim. Türkiyənin? Kim? İmperator. İbrahim Tatlısəz. Düzdür, bəli. İbrahim Tatlısəz. Dom-dom kursumu. Mehman bəy, sizlə davam edirik, buyurun. Hansı xanam? Repertuar 40. Repertuar 40. Sevda Yəhiyevan repertuardır. Olsun. Mehman bəy bilir, düyməni çıxacaq. Aha, buyur, gəlin. Elə öz adı ilə bağlıdır, sevdalar. Sevdalandı. Ah, bu. Ah, bu sevdalar. Düzdür, bəli. Ah, bu sevda, bu sevda. Ah, bu sevda, ya. Cəlil bəy, sizlə davam edirik. Hansı xanam? Adlar. Adlar. Neçə? 20. 20. Götürdüyü adlar 20-dir. Tamam, yəni. Aday, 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 Əjdər əmi. Bak, düyməni sıxında, Mehman bəy, düyməni. Bak, Mehdi. Düzdür, Mehdi. Düyməni sıxın, sonra deyin, tələsdir. Mən demişdim, əsdir. Hə, bak, görürsünüz. Gərək düyməni tez sıxaq, Əjdər əmi. Əslində mən demişdim, buna evi yox. Evi yox, day, Mehdi götürdü. Ömür boy, mən. Mehdi bəy, buyurun, hansı qanım? Sənə çörəyəyim. Əlmə abla. Ömür boy, mehmanın zəhmətini yemiş. Evi yox. Fəsillər. Qəşə. Buyur, Mehdi. Evi. Neçə fəsillər 20? Namik Qaraçuxuru. Aha. Nə deyirlər? Yenə qış gəldi, qonaqlıdır. Aha. Nə deyirlər? Deyirlər, qar yağacaq. Düzdür, bəli. Axşama qalın giymək lazımdır. Deyirlər, qar yağacaq. Namik Qaraçuxurlu. Cəlil. Əla, gözəl, yaxşı gedirik. Davam edirik. Cəlil bəy, buyurun, siz də davam edirik. Buyurun, hansı xana? Adlar 30. Adlar 30. Bəyum. Getdik, görək. Mehman bəy bilir. Düyməni sıxır. Sizin görəm, başımıza nə gəl. Hə. Telli saz harada dil açır? Şirvan. Telli saz harada dil açır? Şirvan ayın. Harada? Şirvan. Mahnı hansı mahnıdır? Bir. Dur gedək, daha salam verək. Düzdür, bəli. Bəs orada bir ad var. Hansı adı? Kimə deyirdi? Vagifə. Hə? Vagifə. Bir film var, deyir, haradadır? Vagifə. Axtarırlar, deyir, haradadır, bir film var, ha? Əhməd haradadır. Düzdür, Əhməd o yerlərə bir salam verək. Tam verirəm. Mehman bəy, buyurun, hansı xana? Bir salam verək, hə? Hansı xana? Sizlə davam edirik. Türk estradası 10. 10. Bu da son. Türk estradası 10. Bu da son. Aha. Səni versin. Niyə, ay Mehdi? Cəhəl vurdu. Aha. Kim ifa eləyir? Cingiz Qutoğlu. Xeyr. Cingiz çıxacaq axırı o türkü. Buyur. Cingiz xanın əslindən deyil. O atalar sözü var, deyil. Daş qayaya rast gəlib. Ahmet Qaya. Xeyr. Olur. Mehdi bəy, bir addım geriyə zəhmət olmasa.
Bəlkə bilərəm də. İstirahət eləyək. Rifaçının adını demədi də. Mahnını tapıb eləyək. Qeyd eləyək, hörmətli rifaçı. Mahnı da mən demişdim. Mahnı tapmışam da, orada yaxşı, mahnını tapıb da dayı. Mahnını tapıb. Buyurun. Qayanın padşahıdır, xanı. Qayalar deyir mənli idi. Kimdir o? Kayhan. Düzdür, bəli. Kayhan. Yemin etdim. Bəli. Mən estradanı özüm tapıram, düzdür. Bəli. Adam aşağıdadır, bax, qardaşım. Aha. Səhv çıxır, beyişdə səhv çıxır. Bu adam beyişdə səhv çıxır. Mehdi bəy, buyurun. Hansı xana? Bu repertuar mənim. Repertuardan 20. Repertuarı sevdəyəm, mənim repertuarı 20. Görək, dinləyək. Buyur. O zaman... Düzdü! O zaman... Sevda Yahyeva o zaman... Cəlil... Növbəti xalı götürdü. Damirli Cəlil bəy buyurun, hansı xana? Belə çıxır ki, mən Sevda Yahyeva bütün mahnılarını... Bəli, hamısı nəzbərim. Nəyə ki, Sevda Yahyeva? Bayaqlar xarici estradan da tapdı. Repertuar 30 deyir. Demək olar ki, bu şeylərin... 30. Repertuar 30. Dinləyək. Aha. Yay vaxtı ağaca çıxıb dərib yiyirik xırda-xırda. Nədir o? Ənzi. Necə? Mehman bəy, bilirsən düyməni. Yayda. Çırpırdıq onu süfrəyə başda. Tut, tut, tut. Tut, tut, tut. Nədən? Nədən? Tut, nədən? Tut əlimdən. Düzdür! Bəli, sevdən həbəbə tut əlimdən. Gözəl yıxılır orada. Ola düşdü. Tut əlimdən. Mehman bəy, buyurun. Hansı xana? Nə deyim o? Bax da. Fəsillər 30. Fəsillər 30. Fəsillər 30. Davam edirik. Da da da, payız gəldi, uçdu getdi quşlar. Sağ ol, Məhəmməd. Sən də getdin, güldü dost tanışlar. Düzdür, bəli. Abbas Bağırov, payız gəldi, uçdu getdi quşlar. Sən də getdin, bax, yağdı yağışlar. Mehman bəy, buyurun, repertuar, fəsillər, adlar. Adlar 10. Türkiyə sıradası qalıba 30. Bəlkə 30 qalı götürək. 10 axıra saxlamışıq ki. Yaxşı, baxın, necə məsləhətdir. Adlar 10. 30. 30. 30, Türkiyə sıradası. Adlar 10. Adlar 10. Adlar 10. Olsun, 10. Bir 10 götürdük, dinləyək. Nə çıx... Sən? Çıxışıq nədə? Kimin yanında deyibiz? Gəlmiş bir gün yanında... Düzdür, bəli! Damirli Mehman bəy, yaxşı başlayıb. Çıx yaşıl düzdə. Çıx yaşıl düzdə. Zəhər ol. Mehman bəy, buyurun. Hansı xana? Türkiyə sıranısı 30 qalıb, repertuar 10, fəsillər 10. Fəsillər 10 deyək, Türkiyə sıranısı... Repertuar 10 qalıb, fəsillər 10. Repertuar 10. Türkiyə sıranısı 30, necə? Repertuar 10. Repertuar 10, repertuarı da bağladıq. Sevda Yahyeva'nın repertuarı. Bu mən bilən şeydir. Aman, düyməni sıxın, ipucu verin. Bax. Aha. Elə bil ki, mən gəlirəm, Mehdi. Birinci dəfədir sənə görürəm də. Deyirəm, sən birinci dəfədir görüşürük. Sən deyirəm, acıqla gəlir. Deyirsən ki, sən yox. Siz. Aysa, indi o sənlə sizi birləşdirən nə olur? Sənsiz. Düzdür, bəli! Sənsiz! Bir şey tapdı, bana. Sənsiz, bəli, gözəl. Repertuarı tapdıq, bağladıq. Mehdi, buyur. Fəsillər 10. Fəsillər 10. Fəsilləri də bağladıq. Nay, nay, nay. Baharı sənsiz. Baharı sənsiz. Baharı sənsiz. Düzdür. Qarifey sənətkarımız. Allah rəhmət eləsin. Rəşid, Beyhudovun ifasını səslənib. Bahar sənsiz, düzdür Cəlil. Altlar 10 da bağlandı, bitdi. Və qaldı Türk estradası 30. Üçünüz üçün də səslənib. Dinləyək, dinləyək, səbirli olaq, dinləyək. Demək o.
Mahsunun mahnısıdır. Aha, hansı mahnısıdır? O ben de bilirim, ne olsun? Mahnının adını ne? Sahil mi bu? Arkadaki perde necədir? Sarı. Düzdür, bəli! Sarı. Sarı. Kimin yarı? Görəsən bu bellikdə kimi yola salacaq? Bəli, hörmətli tamaşaçılar, birinci turun ikinci hissəsində başa çatdı. Xalları nəzərinizə çatdırmaq istəyirəm. Mehdi Masallı. 200 xal. Hə, işte. Mehman Əhməddi. 160 xal. Uyo, normal. Sağ ol. Və Cəlil Əliyev. Oyun ola bilmirəm. Doğrudan deyirsən. 40 xal. 150 xal. Yavru oldu. Gəlib necə keçmir ola? Zəhv yavru oldu. 10 xal çatmadı ki, eyni olsunlar. Zəhv ya. Və mətəbə çatıb 2 sıra keçməmişdən öncə Cəlli yola salırıq. Nə deyə bilərsiniz? Yaxşı yol deyə bilərəm. Bir dənə də qafiyə deyə bilərəm bunu sonra. Buyurun. Tut deyəyim. Gəlib çatmağa mənə 10 xal qalıb. Gəlib çatmağa mənə 10 xal qalıb. Elə həmən ki 10 xal ilə dal qalıb. Elə həmən ki 10 xal ilə dal qalıb. İstəmək ilə qızmaq ilə deyil ki, durub pulan cızmaq ilə deyil ki, verilişdə uduzmaq ilə deyil ki, əsas odur ki, özündə sambal qalıb. Əsas odur ki, özündə sambal qalıb. Çatmaq üçün bizlərə 10 xal qalıb. Elə həmən ki 10 xal ilə dal qalıb. Yaddaşımda nə qədər material qalıb. Çatmaq üçün mənə gəlib 10 xal qalıb. Tələbələri var sağında solunda. Bu mehmanın qüvvəti var qolunda. Özümü fəda elədim onun yolunda. Gördüm ki ustadım susub lal qalıb. Gördüm ki ustadım susub lal qalıb. Ustadovu tanır bilirsən hamı. Onun vardı öz təbi, öz ilhamı. Gör haçandı tanıyıram bu İslamı. Yenə həmən ki bu duz qalıb, bal qalıb. Yenə də həmən ki duz qalıb, bal qalıb. Cəlil sənin Allah elə köməkli. Mən bilirəm xeyli arzu diləyli. Ala nə usta çıxma günə ürəyimi. Sağ tərəfdə bir fırafşan. Nal qalıb. Sağ ol, təşəkkür, çox sağ ol, əla. Bir dənə başında Mustafa sanda, qal. İki dünya bir ola, səni ram eyləyəcəm, məni bir gün sevəcəksən. Səni eşqim saracaq, özünə həbs edəcək, sevmirəm mi deyəcəksən. Aşıq olmamış adamı baxışından bilinir, gözünümü gizlədəcəksən. Eşqə düşmüş ürəyi atışından bilinir, sinəndə hiss edəcəksən. Aşıq olmamış adamı baxışından bilinir, gözünümü gizlədəcəksən. Eşqə düşmüş ürəyi atışından bilinir, sinəndə hiss edəcəksən. Baxışından bilinir, gözünümü gizlədəcəksən.
eşka düşmüş yüreğin atışından bilinir sinende hissedeceksen aşık olmuş adamın bakışından bilinir gözünü mü gizledeceksen eşka düşmüş yüreğin atışından bilinir sinende hissedeceksen Eşka düşmüş yüreğin atışından bilinir sinende hissedeceksen aşık olmuş adamın bakışından bilinir gözünü mü gizledeceksen eşka düşmüş yüreğin atışından bilinir sinende hissedeceksen Mehdi Masallı ile ikinci turdayız dostlar. Baxırıq monitora. Xanalar görürük, güllər, təbiət, qadın adları, bu kino ki var. Qadın adları. Hələ ki, Mehdi Masallı da başlıyor. Çünki ya. Mehdi Masallının xalı çox olduğuna görə Mehdi ilə davam edirik. Mehdi ya. Buyur, hansı xanım? Mən mehman sözündən sınmayacağım ki. Mehman deyə qadın adları. Qadın adları. Çarxı hərəkətə gətiririk, ürəyiniz istəyən istiqamətdə. Necə istəyirsə hərəkətə gətirin. Qəşəng el eləyir ki, ən azından heç olmasa 7-nin 6-nın üzərinə düşdün ki, musiqini normal eşidib, dinləyib, tapa biləyik. Görək, 4. Yaxşıdır. 4 notdan ibarət qadın adları musiqi mahnı səslənir. Dinləyək. O, ümumdədən. Bir də səslənsin zəhmət olmasa, bir də dinləyək. Uzun saç. Necə? Ağıllı kukla odur. Ağıl formu qızadır. Xeyr, Mehman bəy qadın adı var burada. Kuklada qadın adı yoxdur. Mehman bəy qadın adı var bu mahnıda. Bir də dinləyək. İkinizə də ipucu verəcəm. Bu həm qadın adıdır, həm kişi adıdır. Arzu? Ya. Bəli, 1-0. Hayır ya. Dinləyək. Allah sağın sualəs. Dinləyək. Mənim arzu qızım. Mənim arzu qızım. Uy, don't top mu ola? Dön, dön, dön. Ömrümün yası qızım. 1-0. Mehdi Masallı önə keçdi. Mehdi, buyur, sənlə davam edirik. Hansı xanam? Yenə xana seçirik. Buyur, güllər, təbiət, qadın adları, bu kino ki var. Bu kino ki var. Bu kino ki var. Bizim kinolardır. Bizim kinolardan olan musiqilərdir. Çarxı hərəkətə gətirək. Kinolardandır məsələ. Sən mahnı. Ooo, 7. Əlaqə şey. Mehman Əhməddir. Bu kino ki var, tanası. Nay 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 nay. Da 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 da. Ögey ana. Ya. Da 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 da. Şey. Ayda. Düzdür musiqi. Neft taşları. Musiqisini düz zümzüm elədiniz. Xeyr, Mehman bəy sizlə. Siz. Əhməd arada yox. Deyən, deyən, deyən. Bax, biz neçə vaxt üz-üzə gəlmirdik. Bugün burada neynədik? Görüşdük. Görüş kinosu. Aha. Hesab bir-birdir, niyə görə? Çünki Mehman bəy musiqisini düz oxudu. Ona görə hesab bir-bir. Deyirlər, hər kəsin öz sevgisi var. Dinləyək. Öz sevgisi var.
boşa yaranıbdır. Zaman da tamam başladı. Bəli, düzdür. Davam edirik Mehman bəy, buyurun. Hansı xana? Güllər, təbiət, qadın adları, bu kino ki var. Elə bu kino. Bu kino ki var. Kino yaxşı başlamış. Şarkı hərəkətə gətirək. Ürəyiniz istəyən istiqamətdə ürəklə hərəkət gətirək. Belə qəşəng. Necə? Aha. İkiyə var. Zırlar. Dörd. Dörd noktadan ibarət. Bu kino ki var. Dinləyə görək. Dudun. Yo top da dudun dudun. Nədən? Ya dudun dudun. Nədən? İstəyirsiniz hər hansı bir not hədiyyə verək. 4 not idi bu musiqi. 4 notdan səsləndi. 1 not padaka. Mehdi bəyə hədiyyə verir. 1 not da Mehman bəyə. Olur 6 not. 6 notdan dinləyək. Kim tez tapsa o da xal qazanacaq. Dinləyək. Orada deyir ki, cəld olun, bax sözü deyirəm. Orada necə oxuyur aktyor mahnını? Ulağın belində oxuya-oxuya gəlir. Ulağın? Hə, oturub oxuya-oxuya gəlir ki, gəlmişəm. Haradan gəlir? Arşın Malavan. Yox. Mən gedirəm. Yox. Kimdirsə deyir ki, mən deyir, köynəyəm, köynələrdənəm. Dərmişəm, mən köynə... Hə? Mən gəlib bir dərviş, ha? Yoxsa mən... Yo, yo, yo. Cinlər ölkəsin. Nə deyir? Mən gəlib cinlər ölkəsin. Ba, deyir, mən köhnəyəm. Dərvişəm. Aha. Cəhənnəmdən gəlmişəm. Kimdir o cəhənnəmdən gələn? Saqqalı da var, papağı da... Parisi parkdan var. Şey də... Parisi parkdan dərviş, mən... Dərviş məsləri şah. Yox, dərviş məsləri şah yox, o ayrı şeydir. Məsləri şah. Ayrı şeydir. Mirzə Babayev də. Adı nə Mirzə Babayev? Düzdür, bəli, Mehdi. Mirzə Babayev ifa eləyib. Allah rəhmət eləsin, böyük sənətkarımız. Mən bir köhnə dərvişəm, cəhənnəmdən gəlmişəm. Düzdür, bəli. Mahnı mən taxtı, ifasını mutadır, kimə verilir? 2-1, aktorun adını da dedi, ona görə. Hə, yaxşı. Bəli. Olsun. Dinləyək. Düzdür, bəli, 2-1, Mehdi masallı önə keçdi. Mehdi, buyur. Mən hansı kinoları qutaraq. Davay. Dingi. Davay. Güllərdə nə edək? Güllər. Çarx hərəkətə gətirək. Azalır alar, 1-ə gedir, 2-2. Vay, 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 vay. Yenidən, yenidən çarxı hərəkətə gətirək. Düz ortada dayandı, xətt üstündə. Bir də yenidən çarxı ürəklə hərəkətə gətiririk. Ürək hansı rəqəmin üzərinə yanacaq? Dayan, dayan, dayan. Oy, 3, 2. Dayan buri, dayan buri. 3, 3. 3 notdan ibarət. 3 saymaq olar. Din, din, din. Dinləyək. Dayan, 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 dayan. Verin işi prodüsörü Pələng. Güllən də mahnıdır, hə? Mehdi bəy sizə. Aha, sağ olsun, Pələng. Səsini sormuş Ramzes də bir not hədiyə verir Mehman bəyə. 5 not. Dinləyək 5 notdan. Bir dənə sən tərəfdən bir dənə not. Gül var bu mahnıda, gül. Hansı güldür? Qızıl gül. Bir not da mən hədiyə verdim. Olsun 6 not. Dinləyək. Bax. Nərgiz. Xeyr. Sizin də deyə bilməzsiniz. Səhvdiniz. Mehman bəy, buyurun. Hansısa güllərdir. Mahnıda deyir ki, o güllər açanda. Mahnıda elə deyir. La, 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 yox. Yox, açanda deyir. Açanda, hə. La, la, sonra. Ya. Qızıl gül olsun, nolələr olsun. Özdə, bax, o gülün rəngi, bax, bu dəqiqə var bizim dekorasiyamızda. Bax, görürsünüz. Düz gözünüzün qabağındadır.
Çehrayı. Sarıgül. Yok, devam edelim. Yaxşı, dinleyek. Ayda. Dinleyek, görək hansı mahnıdır. Yasəməndə. Yasəmənlər açanda. Bəli. Mehman Yasəmənlər açanda. Mehdi buradan qaçanda. Hələ Mehdi qabaqdadır görək. Mehman bəy, sizlə davam edirik. Hansı xanam? Güllər, təbiət, qadın adları bu kino ki var. Güllər, təbiət. Güllərin başını bıraxdı. Güllər, təbiət. Qadın adları. Qadın adları. Çarxı hərəkətə gətirək. Qəşşəng, ürəklə hərəkətə gətirək. Qadın adları görək. Görək hansı rəqəm üzərinə çıxacaq. Ən azından neçə olmasa bir 6 olsun ki, normal tapa bilək. Görək. Vay. 4. 4. Yenə də normal. 4. 4 notdan ibarət qadın adları. Səslənsin musiqimiz. Çətin oldu. Bu iki nəfəri mahnıda tali ayırıb. Valla bu dördün orta heç o... Onuz qovumları tapmam məzvadır. Bir. İki notdan da tapan olub bu el işdə. Yəni, bir xanım üçün oxuyurlar. Xanımı elə bir yola salır. Əlvida. Aha. Kim? Əlvida... Əlvida kim? Deyəm bir də. Qadın adı. Axırı lədi. Cəmilə. Aha. Niyə mi nə Cəmilə? Başqa adı yoxdur lənə. Hansı mahnıdır? Bir dən zümzüm eləyin. Cəmilə qızım, Cəmilə. Orada Cəmilə gəlir. Cəmiləni qarşılayır, yola salmır. Hə, ögey ana. Bu damma Cəmiləyə deyir ki... Ayrır bizi. Kim ayrılır? Cəmilə? Cəmilə arabrandır. Cəmiləni yola salır. Cəmilələ sağollaşır, deyir. Əlvida. Cəmilə. Kim ifa edir? Əlvida Cəmilə. Yaxşı, bir dənə sual verəcəm. Oydu. Kim tez cavab versə, bu xalı o götürdü. Hə. Mən. Bakı haqqında mahnıların mahir ifası. Eyyub Yaqubov. Düzdürük. Bu Mehdi bir dicdir yanda. Düz tapdı. Düzdür, bəli. Orada canlı mahsula döndü. Dinləyək. Tali ayırdı bizi, əlvida Cəmilə. Gönlümdən silinər izin, əlvida. Mən gedirəm uzaqlara, əlvida Cəmilə. Səsin mahnı oldu. Mehman bəy sizi yola salırıq. Əlvida. Əlvida. Mehman bəy, çox sağ olun. Siz də sağ olun. İkinci sıra kimi. Gəlib çatdı. İpuşlarından yaxşı istifadə elədi Mehman Əhməddir. Təşəkkür edirəm Mehman bəy. Bir də ona təkbətə edəyək də. Təkbətə? Sözüm var. Qafiyyən yerdən verin təkbətə bunu. Buyurun. Bunu mənim başına oynasın. Mehdi bəy. Buyurun. Mehman bəyə bir qafiyyə ilə yola salaq. Demirəm, mən demirəm. Ev yox. Mehman bəy, çox sağ olun. Şad olun sizi burada görməyə bizə. Amma hələ sizi yola salmırıq. Sizdən belə ifa gəlsin. Sonra finalda Mehdi Masalı ilə yarışacaq. Döndərdir bu dünyanı tamam zülmətə getdi Gəldi elə sən eylədim artıq bu vüsaldı Tez getdi vüsal bitdi məni həsrətə saldı Var bircə təsəllim ümidim bir sözə qaldı Söz verdi ki gəlləm yəni az müddətə getdi
söz verdi ki gəlləm, yəni az müddətə getdi. Yarım məni saldı, bu qədər həsrətə getdi. Döndərdi bu dünyanı, tamam zülmətə getdi. Yarım məni saldı, bu qədər həsrətə getdi. Döndərdi bu dünyanı, tamam zülmətə getdi. Sevməkdə sevinç yoxdur, tamamilə kədərmiş. Sevdin, hara getdin, elə sevgin bu qədərmiş. Bəlkə bu məhəbbət də çıxıb qürbətə getdi. Bəlkə bu məhəbbət də çıxıb qürbətə getdi. Yarım məni saldı, bu qədər həsrətə getdi. Döndərdi bu dünyanı, tamam zülmətə getdi. Yarım məni saldı, bu qədər həsrətə getdi. Döndərdi bu dünyanı, tamam zülmətə getdi. Gəlim qalsa qalım, getsə gedim mən. Gəl gəl deyirəm mən, ona gəlmir nə edim mən. Get get dedim axır, ona get gəlmə dedim mən. O getmədi gəldi, və gəlib dəhşətə getdi. O getmədi gəldi, və gəlib dəhşətə getdi. Yarım məni saldı, bu qədər həsrətə getdi. Döndərdi bu dünyanı, tamam zülmətə getdi. Yarım məni saldı, bu qədər həsrətə getdi. Döndərdi bu dünyanı, tamam zülmətə getdi. Sənə heyrandı bu mehman, qoyma qala həsrətdən yarandı bu mehman. Bil qədrini beş gün, sənə mehmandı bu mehman. Bir gün görəcəksən ki, o da rəhmətə getdi. Bir gün görəcəksən ki, o da rəhmətə getdi. Yarım məni saldı, bu qədər həsrətə getdi. Döndərdi bu dünyanı, tamam zülmətə getdi. Yarım məni saldı, bu qədər həsrətə getdi. Döndərdi bu dünyanı, tamam zülmətə getdi. Qonşu obadan möhtəşəm təklif. Novruzda Cibə Qanayət kampaniyası. 25 fevral 3 mart tarixlərində oba marketlərində 400 qramlıq Çerkizova Stoliçnik kalbasasının ikisi birlikdə 7 manat 99 qəpiyə, 1 kiloqramlıq safran qatlaşdırılmış süd 2 manat 59 qəpiyə, 1 litrlik Labbe Qabiyan maye 1 manat 49 qəpiyə, 1 kilo 500 qramlıq Ariel Yücud tot çeşidləri 5 manat 49 qəpiyə, 25-27 fevral tarixlərində isə portağalın kiloqramı 15% daha ucuza. Həmçinin şipşirin endirim kampaniyası çərçivəsində fevralın 28-nədək Maredo Svoy şokoladının kiloqramı 6 manat 69 qəpiyə deyil, 4 manat 69 qəpiyə. Osteoxondroz, artroz və digər oynaq problemlərində fizioterapiya effektiv təsirə malikdir. Fizioterapiyanın faydalarından istənilən şəraitdə yararlana bilməyiniz üçün xüsusi Artex Plaster yaradılmışdır. Artex Plaster tərkibində olan xüsusi keramik komponentlər sayəsində 12 saat fasiləsiz infraqırmızı şüa hasil edərək ağrıkəsici və iltihab əleyhinə lokal təsir göstərir. Zədələnmiş qığıldaq toxunmasının dağılmasının qarşısını alır və bərpa
bərpasına kömək edir. Artex Plaster. Apteklərdən soruşun. Zanaqlar estetik və psixoloji gərginliyi yaradır. Hormonal dəyişikliklər pi vəzlərinin ifrazını artırmaqla follikul çıxışlarında tıxacın yaranmasına səbəb olur. Həmin mühitdə bakteriyaların inkişafı sonradan zanaqların yaranması ilə nəticələnir. Zanaqlara qarşı onu birində olan Temzo gel və naftalan tərkibli Temzo sabun xüsusi olaraq yaradılmışdır. Temzo pi vəzlərinin aktivliyini azaldır, iltihab əleyhinə antibakterial təsir göstərir. Kasperin hesabına dərinin daha dərin qatlarına təsiri təmin olunur. Temzo zanaqlara qarşı apteklərdən soruşun. Mehdi Masallı ilə finaldayır dostlar. Mehdi xoş gördük səni finalda. Mehdi, sən də maşallah, bax, balaca boy var, tam dolusu toy var. Hamını yola saldı, gəldi, çıxdı finala. Mehdi, baxırıq monitora. 7 musiqi səslənəcək. Birinci musiqimiz 7 saniyə, ikinci musiqimiz 6, üçüncü 5, dördüncü 4 saniyə, beşinci 3 saniyə, altıncı 2, yedinci 1 saniyə. İpucundan istifadə eləmək şansın var, bir musiqini ikinci dəfə dinləmək şansın var. Çalışaq, səhv cavab vermək. Səhv cavab versək, ucuzacaq. Bilməsək, pas deyirik, keçirik növbəti mahnıya. Sonra bilmədiyimiz mahnıların üzərindən bir dəfə keçəcəyik. Tapsaq, qalib olacaq. Başlaya bilərik? Buyuraq. Başladıq. Birinci musiqimiz səslənsin. 7 saniyəli. Aş gəlir, amma. Nəsə bir iş eləyəndən sonra deyirsən, hayda. Nahaq elədin bunu, nə olursan? Peşman olursan. Necə peşman olursan, az yoxsa? Çox peşmanam. Aysa, kim oxuyub bunu, kim ifa eləyib? Demək olar ki, bu yaxınlarda əməkdar artist adını aldı. Moskva toylarında tez-tez gedir, gəlir. Röyə xanımla duet oxuyub, bir yerdə duetləri var. Xəyyam İhsanov. Bəli, düzdür. Xəyyam İhsanov, çox peşmanam. İkinci musiqimiz səslənsin, 6 saniyəli, dinləyək. Ay, bu da çox tanışqa. Hamısı eşitdiyimiz musiqilər deyir. Xalq artistidir, xanım ifaçı, estradamızın ulduzu. Bayaqlarım dedim ki, Xəyyamla duet oxuyub. Röyə xanımın mahnısıdır. Röyə nə deyir, mahnıda nə deyir? Məhlə başlayan nə sözlər var? Məh. Özvə deyirsən ki, axırı da mı? Məh. Nə eski deyir, məhlə. Axırı mıdır? Məh. Bir yerdən çıxamırsan, tublar, həmən yerə nə deyirsən? Məhkum. Aha, özvə indi deyirsən? Mən məhkumam. Məni çıxardaq? Məhkumam. Tam olaraq indi ifaçının adına? Röyə xanım məhkumam. Düzdür, bəli. Yaxşı gedirik, yaxşı başlamışıq. Röyə Ayxan məhkumam. Özüm dinəm də. Üçüncü musiqimiz səslənsin 5 saniyəli. Elə özüm dinəm də, mən durum ədiyim. Üçüncü musiqimiz. Bu xanım ifaçının soyadında mənim adım var. Xatirə İslamı var. Bəli, Xatirə İslam. Xatirə İslam nə deyir? Ağa Mirzənin, Ağa Mirzə bizim meyxana ustadımız, Ağa Mirzənin bir şeiri var. Salam verir Ağa Mirzə. Məşhur şeiri hansıdır? Ana. Necə deyir ananı? Anam mənim. Yo, ananı necə deyir? Anə. Ayso, ananın qarşısına vir qoyanda nə olur? Vihan olur. Vir. Bir yoxsa bir? Bu, iri. Bir, viranə. Düzdür, bəli, Xatirə İslam viranə. Halal olsun. Çox möhtəşəm. Elə bilirəm, deyirsən, viqoy. Viyan olur. Viyana, yox, bir, bir. Bir, Xatirə İslam viranə. Aha, dördüncü musiqimiz səslənsin, 4 saniyəli. Bu xanım ifaçı, estradamızın ulduzu, xalq artisti. Adı Bahalı Daşqaşla bağlıdır. Brilliant Dadaşova. Bəli, Brilliant xanım nə deyir? Bir nəfəri çox istəyirsən, ürəkdən sevirsən, ona nə deyirsən, sən nəyin mənasısan? Həyatımın mənası. Düzdür, bəli, Brilliant xanım Dadaşova həyatımın mənası. Nəsur qanlı xalq artisti Brilliant xanım Dadaşova həyatımın mənası. Davam edirik, 5-ci musiqimiz səslənsin 3 saniyəli. Nə, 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 nə.
Elə ən məşhur mahnılar. Balqar istimiz, estradamızın ulduzu. Ən məşhur mahnılardandır. Xanım ifaçı kimdir? Qalqar isti, estradamızın ulduzu. Bayaq demişdim, onun adı Göydədir. Aygün Kazımova. Bəli, Aygün xanım nə deyir? Uşaq vaxtı bilirsən ki, həyətdə daş-daş oynayırdı, birimizə daş atırdıq. Gəlir dəyirdi birimizin başına, nə olurdu? Qan. Nə olurdu başımız? Yaralanırdı. Nə olurdu? Deyirli, filan kəsin başı nə oldu? Partladı da deyirik, sonra deyirik. Əzildi. Sonra? Yığına. Yarıldı da. Aha, bilmiyorum. İndi yarıldı da. Ildını çıxardırıq, nə qalır? Yarı. Yar. Yarı indi iki dəfə deyənə nə olur? Yar, yar. Düzdür, bəli. Aykü xanım, çox çətin, çox çətin. Yar, yar. Hal olsun Mehdiyə. İpuclarından yaxın. Gəlsə, tapıram axı. 6-cı musiqimiz səslənsin 2 saniyəli. Aha. Buyurun. Kömək də artıq bitib. Estir adamızın ucuzdur, xanımdır, xalq qarşısıdır, onu deyə bilərəm. Tapmışam, əmin mahanlısı. İki nota bəlkə tapmışam. Bizim ifaçıdır ya, bizim mahnıdır, bizim ifadır. Biraz türkə qaçdım, yenə. Hə. Yəni, türklərlə unutdum da bunları. Aha. Yaxın gəlib, burası da tapa bilmirəm. Mən onu deyim ki, xalq qarşısıdır, xanım ifaçıdır. Yəni, Brilliant xanım Dadaşova, Aygün xanım Kazımova, yəni o Pakaleni, belə rus demişkən, o vaxtı hamısı səhniyə gəliblər, demək olar, bir yerdə səhniyə gəliblər. O dövrlərdən də, yəni o vaxtdan, uşaqlıqdan biz gözümüzü açıb onları efirdə görmüşük. Xalq artistidir. Bəli, xalq artistidir. Xanımdır. Xanım ifaçıdır. Həzim mahnıları var, qəşən klipləri də... İndi oxumur. Necə? İndi oxumur. Oxuyur. Amma tez-tez... Axır vaxtlar, mənə son vaxtlar görmüşəm mifirlərdə. Özünə məxsus səs tembri. Zülfiyyə xanım Xan Babayeva. Gözləyirdim deyəsən son gecə. Ona görə sual verdim. Dedim son zamanlar oxuyur, oxumur. Ona görə. Gəlin dinləyək, dinləyək. Bəli, Zülfiyyə xanım Xan Babayeva son gecə. Mehdi bəy, Melomanın finalçısı oldunuz. Təəssüflənməyə dəyməz, çünki müəllimimizi yola saldınız. Tələbə yoldaşımızı yola saldınız. Halal olsun, təbrik edirəm sizi. Sağ olun. Buyurun, söz sizlə. Nə barədə? Nə barədə istəyirsiniz? Heç nə, sizin verilişə uğurlar arzu edirəm. İnşallah, mən indi bizim həyatda bir-birimizi yaxşı tanıyırıq. İslam, sən istedadlı oğlansan. Ümumiyyətlə, hər kəsə təşəkkür edirəm. Sizə uğurlar arzu edirəm. Xəzər TV kollektivinə öz salamımı yenə də çatdırıram. Sağ olun ki, dəvət elədiniz. Maraqlı oyun oldu. Çox sağ olun, Mehdi bəy. Çox dəstək oldun mənə, İslam. Çox şəmək oldun. Allah razı olsun. Çox sağ olun. Şad oldum sizi burada görməyimə, Mehdi bəy. Uğurlar arzu edirəm. Yolumuz açıq olsun, uğurlarımız bol olsun. Bəli, hörmətli başaçılar, bugünkü Melomanın qalibi Mehdi Masallı ola bilməsə də finalçısı oldu. Siz isə həftə içi 5 gün eyni saatda Melomanı izləməyi unutmayın. Hələlik!